Bari Öşən müəllim, bu 20 yanvar küçəsidir. Həmən ağaçlarda bu küçə boyu əkilib. Bir zamanlar hansı ki Horadı şəhərində, hansı ki su tapılmayan vaxtı, burada İbrahim Hüseynov, Sovet sədri işlədiyi zaman əlinin vedrə əlində su daşıyaraq o çınarları elə bir ki, becərifdir. Bax, bu çınarların hamısı bu yerdədir. Bax, gördüyünüz o torpaq qat, yavaş-yavaş sürdü. Bu torpaq qatların hamısı, baxın. Baxın, bax, bu qalınlığında, fikir verin bunun enliliyinə, sür. Diametri haradasa 3 metr olan çınar ağaçları. Bunu nə külək yıxa bilərdi, adın gəh qasırğı ilə bağladılar ki, onun üçün kəsdik. Gəh, nə bilim, nə adını qoydular. Bu küçənin hamısı bax, çınar ağaçları idi. Bu küçə sağ tərəf, bax, getdiyimiz sağ tərəf, bax, əlim istiqamətində, hamısı çınar ağaçları idi, baxın. Baxın, bax, çınar ağacının kəsilməsinə. Fikir verin, bax, kəsilib, necə kəsilib. İndi də onun üstünü istəyirlər ki, plitə ilə və yaxud da kasfat döşəmələrlə döşəsinlər, yerini izin itirsinlər hətta belə. Yəni, bu insanlar artıq Horadı şəhərində insanların, baxın, indi burada sırayla başlayır, hamısı çəkiləm, baxın, bax, çəkiləm. Baxın, hamısı kəsilmiş ağaçların kötükləridir, qalmış kötükləri. Baxın, hamısı həmən ağaçların kötükləridir, sür. Baxın, bax, çəkirəm, hamısı sırayla çınar ağaçları. Bax, Gəncə şəhərində küçədə olan çınar ağaçları kimi kəsilmiş, bax, 100 yaşa malik, 100 əsrə malik ömrü olmuş çınar ağaçları idi. Hansı şələsi vardı, diametri 3 metr boyunda, baxın. Hamısı sapbasaq çınar ağaçları, hamısı da kəsildi. Öncə ağır texnikadan istifadə edərək, kranlar vasitəsilə onların yarı hissəsi kəsildi. Yarıdan da sonra dibindən, bax, bu cür vəziyyətdə salındı, kəsilibdir. Yerində itirmək üçün plitə döşəmək istəyirlər, hətta onun üçün plitələr də gətirilib. Baxın, bax, hamısı kəsilib bir-bir, baxın. Baxın, Horadı şəhərində artıq demək olar ki, hətta bu, demək olar ki, Horadı şəhərində ermənilər işğal etdikləri zaman, burada bir dənə də olsun ağaç qalmamışdı, bir dənə də olsun, hamısını yandırmışdılar. Amma bu xan çınarlarına toxunmamışdılar. Xan çınarları hal-hazırda, yəni ki, bax, indiki vəziyyətdə, bax, Horadı şəhərində bu günlərsi, yəni 3 gün ərzində...